Salam dəyərli tamaşaçılar, Qadın Gülərsə verilişi efirdədir. Bugün gözəllik yaradan qadınlardan, eləcə də qadınların yaratdığı gözəlliklərdən danışacağıq. Elə studiyamızda da çox gözəl xanımlar var, rəssam Nuray Allahverdiyeva və gözəllik blogeri Aysel Kərimova. Xoş gəlmişsiniz, hər ikinizi salamlayıram. Xoş gördük. Hər ikiniz, belə deyim, gözəllik yaradırsınız, amma biriniz kətanla işləyirsiniz, biriniz isə, belə deyək, sözlə işləyirsiniz, eləcə də kamera ilə işləyirsiniz. Mən Nuray xanım, sizdən başlamaq istəyirəm. Ümumiyyətlə, bizdə peşə seçimi edəndə, sənət seçimi edəndə ailəmizin baskıları ilə, müdaxilələri ilə qarşılaşırıq. Bir qəlib içərisinə salınmış qadın peşələri var. Müəllim olmalısan, həkim olmalısan, rəssamlıq sənə qazanc gətirmir və yaxud müəyyən işlər var ki, gecəsi gündüzü yoxdur. Sizdə necə oldu bu seçimi edərkən? Azad şəkildə seçim etdiniz, yoxsa müəyyən baskılarla qarşılaşdınız? Əslində, azad şəkildə seçim etdim. Bizdə bəxtim onunla gətirmişdi ki, ailəm heç vaxt belə şeylərə qatışmırdı. Yəni, azadlıq vermişdi bizə ki, ürəyiniz hansı sənət istəyirsiniz, seçə bilərsiniz. Çox gözəl. Mən də rəssam olmaq istədiyimi deyəndə, ikisi də sağ olsunlar, məni dəstəklədilər. Buna görə çox şad oldum. Və onların dəstəkləri sayəsində də nəhayət ki, arzuma çatdım. Və siz həm də təhsil almışsınız elə bu sahə Bəli. Üzrə. Bu barədə biraz məlumat verərdiniz. İlk təhsilim Əzim Əzimzadə adına İncəsənət Rəssamlıq Kolleci oldu. Burada xalçaçılıq üzrə təhsil aldım. Daha sonra isə təkmilləşdirmək istədim. Bakalavrda Rəssamlıq Akademiyası, Dövlət Rəssamlıq Akademiyasını bitirdim. Bunu artıq rəngkarlıq üzrə bitirdim ki, sırf yəni istədiyim buydu, yəni rəssam olmaq. Buna görə də yəni rəngkarlığı seçdim. Aha, çox gözəl uğurlar diləyirik. Aysel xanım, bəs sizdə necə oldu ki, məhz belə bir blog yaratmaq qərarına gəldiniz? Çünki bugün düzdür, dəbdə olan bir sahədir, amma hər kəsin də bacarmayacağı bir işdir. Hər gün konsept düşünmək, o kontenti yaratmaq əmək sərf edir, vaxt sərf edir. Necə oldu başladınız və necə bacarırsınız, necə öhdəsindən gəlirsiniz? Əslində, hal-hazırda çox gündəmdə olan bir sahə olsa da, mən bu işə başlayanda hardasa 10 il əvvəl demək olar. Bəli. Çox da bizdə tanınmırdı, ölkəmizdə tanınmırdı. Hətta məsələn qardaş ölkədə Türkiyədə belə yeni-yeni inkişaf eləyirdi. Daha çox xaricdə inkişaf etmişdi və bu mövzuya daha çox məsələn dəri qulluğu, makyaja həvəsim olduğu üçün xarici blogerləri izləyirdim. Sonra düşündüm ki, hər kəs xarici dilləri bilmir. Bu məzmunu izləsə də başa düşmürlər. Niyə bunu öz dilimizdə məsələn paylaşmayım? Ona görə belə qərara gəldim ki, sırf öz dilimizdə bu öyrəndiklərimi paylaşım və qadınlara yararlı olmaq istədim. Çünki öyrənmək istəyən başqaları da ola bilərdi Bəli. Təbii ki. Əslində, yəni ilk başlayanlardansınız. Bəli, demək olar ki, ilk başlayanlardan. Bəs belə bir blog idarə etməyin çətinlikləri nədən ibarətdir? Çətinliklər əslində siz düzgün vurğuladınız. Bəzən düşünülür ki, çox asandır, video çəkilir, paylaşılır, burada nə var ki? Amma görsəz, siz anlayırsınız ki, əmək sərf edilir. Bəli. Çünki o, bizdə məsələn, hər bir şeyi özümüz edirik. O, quraşdırmaq, kameranı quraşdırmaq, özümüzü çəkmək. Düzdür, profesional videoqraflarla işləyənlər də olur, amma belə... Sırf özü evdə çəkiliş edənlər də var ki, onu belə quraşdırmaq belə özü bir əməkdir. Bəzən bir videonu çəkmək üçün ard-arda bir neçə Bəli. Məsələn, 5-10 saniyəli videonu çəkmək üçün bəzən hətta 2 saat, 3 saat vaxt sərf edə bilirik. Bəs bu bloqu yaratdınız. Sizə bir qadın olaraq nə qatdı və həmçinin sizin izləyicilərinizə nə qatdı? Yəqin ki, müəyyən bir dəyər yaratdığınızı hiss edirsiniz. Həm həyatınızda, həm onların həyatında. Belə qeyd edim, mən dediyim ki, bu sahəyə başlayanda çox da ölkəmizdə tanınmadığı üçün bunu heç düşünmürdük ki, bir iş olaraq da görmək olar. Yəni, tam zamanlı bir iş olaraq. Ona görə mən... Belə deyim, yarı zamanlı olaraq həm də hobi kimi məşğul olurdum və həmin dövrdə öz ixtisasıma uyğun bir sahədə çalışırdım.
O da yəqin ki, başa düşərsiz insan sevmədiyi bir sahədə Bəli. İşləyəndə istər-istəməz ona bəlkə də özgüvənini aşağı salır və sər bu cür şeylər. Karantin dönəmində daha çox bu sosial şəbəkələr gündəmə gəldiyi Bəli. Üçün mən də qərara aldım ki, artıq tam olaraq bu işlə məşğul olmalıyam. Mənə qatdığı dəyər bu oldu ki, mən özgüvənimi geri qazandım və başa düşdüm ki, bəli, mənim bacardığım iş budur. Müsbət geri dönüşlər də aldığım zaman özgüvənimi həqiqətən geri qazandım. Bu məni çox sevindirdi. Xanımlara isə, məni izləyən xanımlara isə nə qazandırdı deyə bilərəm. Dediyim kimi, Azərbaycan dilində mən bu məlumatları öz dilimizdə paylaşdığım üçün daha çox bilgi sahibi oldular, dəri qulluğu barədə, makyajla bağlı. Ona görə onlardan da müsbət geri dönüş aldıqca həqiqətən çox sevindim. Motivasiya oldu Bəli. Sizə. Çox gözəl, həqiqətən çox maraqlı bir işlə məşğul olursunuz. Mənim özümə də çox maraqlı gəlir bu sahələr. Nuray xanım, eyni zamanda, yəni əslində Aysel xanımın da işi yaradıcı bir işdir. Amma siz birbaşa, belə deyim də, sənət nümunəsi yaradırsınız, incəsənətlə məşğulsunuz və yaradıcı insanların istər şeir yazsın, istər roman yazsın, istər hər hansı bir rəsm əsəri yaratsın, həyatları mənə çox maraqlı olur. O deyir, ilham pərisinin gəlməyi, o təbin gəlməyi, nəyi necə görür, yanaşma çox önəmlidir. Belə deyim də, sizin bir gününüz, bir həyatınızın ümumiyyətlə bu dönəmi necə keçir? Bir rəssam qadının həyatı necə keçir? Həyata baxışınızda bu rəsim çəkdikləriniz nələr qatıb, nələri dəyişibdir? Günüm demək olar ki, 90% emalatxanada keçir. Və rənglərin içində. Bəli, özümü çox xoşbəxt hiss edirəm orada həqiqətən. Tam rahat və tam özüm olduğum demək olar ki, yeganə yerdir. Hamı deyir ki, mən evimdə rahat olurum, amma mən artıq evimdən çox emalatxanamda daha çox rahat oluram. Əsərlərim, bizim işimiz belədir ki, biz gözəllik yaradırıq ancaq. Və çalışırıq ki, o gözəlliyi insanlara çatdıraq. Yəni, o içimizdəki, daxilimizdəki gözəlliyi kətana əks etdiririk. Və elə olur ki, ona hədiyə edirik və yaxud da kimsə alır bu əsərləri. Düşünürəm ki, insanların həyatına belə toxunuram ki, yəni çəkdiyim gözəllikləri onlara ya hədiyə edirəm, ya alırlar. Bəs nəyi çəkəcəyinizə necə qərar verirsiniz? Nə isə bir düşüncə vadar edir və yaxud gördüyünüz, yaşadığınız bir şey sizin necəsə həyatınıza toxunur və içinizdən onu çəkmək gəlir? Bəli, əslində nəyi çəkmək istədiyimizi çox vaxt bilmirik, əvvəldən bilmirik. Yəni, kətanda rəsmə başlayırıq. Proses əsnasında bir də görürsünüz ki, nəsə elə bir şey yaranır orada ki, biz başlayırıq onu inkişaf elətdirməyə, davam elətdirməyə. Amma bir də görürsünüz ki, məsəl üçün, həyatda qarşılaşdığımız nədənsə təsirlənirik, hansısa bir hadisədən və yaxud da insanlıqda olur, keyfimiz olmur və yaxud da çox yaxşı oluruq, çox xoşbəxt oluruq. Bunlar hamısı əsərlərə öz əksini yəni, göstərir. Amma yəni dediyim kimi, bir də görürsünüz, nəsə görürük, ondan yeni ideyalar yaranır, yeni düşüncələr yaranır ki, yəni, bunu əsərimdə əks elətdirə bilərəm. Bəs peşəmizi, işimizi nə qədər sevsək də bəzən bir tükənmişlik hiss eləyirik, yorulduğumuz olur, həmin işi də görmək istəmirik. Maraqlıdır ki, bu sırf sizin sahənizdə necə olur? Məsələn, mən düşünürəm ki, insan başqa bir işdən yorulanda rəsim çəkərək dincələ bilir də. Bəs rəssamlar yorulanda necə istirahət edirlər, necə dinclik tapırlar? Rəssamlar təbii ki, bizim də işimizdə olur. Elə ki, bir də görürsünüz, işi işləyirik, amma iş gedmir və bu çox yorur rəssamı, enerjisini alır, amma nəticəni də görməyəndə əsəb keçirdirik hətta. Bu vaxt mən yenə də emalatxanamda, ancaq emalatxanamda sakitləşə bilirəm. Sakit, yəni tam səssiz olur emalatxanam özdə. Burada tam sakit otururam, düşünürəm, biraz özümü toparlayıram və yaxud da təbiətdə əsasən sakitləşmək olur. Elə dövrlər olanda mütləq təbiətə üst tuturam, orada sakitlik tapıram, rahatlıq tapıram. Ondan sonra əsərlərimdə də bu öz əksini göstərir.
Çox gözəl. Necə deyim, həmişə o dinçliyi, huzuru tapmağı diləyirəm sizə. Asiya xanım, mənə bir məqam maraqlıdır. Bildiyiniz kimi indi məsələn, həm Instagramda, həm TikTokda biz hər gün yeni bir adını blogger qoyan bir xanımla, şəxslə rastlaşırıq. Hətta artıq belə deyim də, özünə yeni aksesuar, yeni geyim əşyası və yaxud yeni kosmetik vasitə alan hər bir şəxs başlayır onu izləyicilərlə paylaşmağa. Onu aldım, bunu aldım, üzümə belə tətbiq etdim və bir növ blogerə çevrilir. Bir, belə deyim, informasiya çirkliliyi var. Bəs bir qadın necə müəyyən etməlidir ki, sizə necə güvənsin? Çünki bu onun dərisidir, saçıdır, tətbiq etdiyi vasitələr ziyan verə bilər, hər hansı ləkələr yarada bilər. Yəni, o güvəni necə tapa bilər sizin, məsələn, blog səhifənizdə ki, məhz bu xanımı izləməklə doğru yoldayam, sağlamlığıma heç bir zərər gəlməyəcək? Düz deyirsiz, əslində, elə bir vaxtdır ki, məsələn, çox az izləyicisi olan belə, sadəcə öz şəxsi ətrafında tanınan birisi belə blogger ola bilər. Çünki gündəlik hər kəs hər kəsə bir şey məsləhət görür, bir məhsul ya bir nəsə bir şey məsləhət görür, yəni belə şeylər olur. Ona görə güvən necə qazanılır? Məsələn, hansısa bir blogerdə bir məhsulu gördü, onu aldı, istifadə elədi və müsbət nəticə gördüsə, faydasını görürsə, bəli, faydasını gördüsə, bu zaman bir arxayınlıq, güvən yaranır ki, bəli, bu blogerə güvənmək olar. Amma bunlar hər biri individual bir şeylərdir. Yəni baxım vasitələri də, dəriyə qulluq vasitələri, makyaj vasitələri hər dəridə fərqli reaksiya verə bilər. Ola bilər ki, həqiqətən kimsə güvənilir bir blogerdir, amma onun məsləhət gördüyü məhsul kimdəsə əks reaksiya verdi. Ona görə düşünmək olmaz ki, bu bloger güvənilir deyil. Sadəcə biraz da həm blogerin məsləhətini nəzərə almaq lazımdır, həm də öz dəri tipini, dərinin həssaslığını nəzərə alaraq məsləhət görülən məhsulu araşdırmaq lazımdır, sonra istifadə etmək daha yaxşı olar. Belə yəni. Amma siz belə başa düşürəm ki, öz təkliflərinizlə, verdiyiniz məsləhətlərlə bir növ üzərinizə məsuliyyət götürmüş olursunuz. Bəli, yəqin ki, müsbət geri dönüşlər olduğu kimi hər hansı mənfi geri dönüş də olur və bunların öhdəsinə necə gəlirsiniz və həyatınıza necə yansıyır? Bu qədər izləyiciniz də çoxdur, bu qədər insanla bacarmaq çətindir. Əslində, səhifəm sırf bir kontent üzərindən getdiyi üçün elə də çox mənfi rəylər olmur. Amma yenə də ara sırada olsa mənfi rəylər olur. Bir müddət sonra əslində öyrəşir insan bu mənfi rəylərə də. Düzdür, təzə-təzə hər birimiz insanıq. Təzə-təzə mənfi rəy gələndə biraz insanın əhvalı pozula bilir, ya kefi qaçır, amma bir də burada ünsiyyət də çox önəmlidir, üzr istəyirəm. Onlarla necə o reaksiyalara necə qarşılıq vermək? Bəli, bəli, düzdür. İnsani xarakterindən asılıdır. Aha, sərt reaksiya vermək təbii ki, düzgün deyil. Amma yenə də bir müddət sonra mənfi rəy olduqda həm sərt reaksiya verməməyi öyrənirik, həm də çox da kefimizi pozmur düzü mənfi rəylər. Bəli, işimizi inkişaf etdirdikcə bu insan olaraq da bizim xüsusiyyətlərimizi inkişaf etdirir. Bir növ yontalanırıq da belə deyə, yetişirik. Həqiqətən hansı peşə ilə məşğul oluruq olaq, onun faydasını görmüş oluruq həm həyatımızda, həm karyeramızda. Bəs Nuray xanım, bir məqam da maraqlıdır ki, sizin çəkdiklərinizi bugünün insanı, müasir insan duya bilirmi, anlaya bilirmi? Bundan bağlı müəyyən skeçlər hazırlanır, filmlərdə kadrlar olur. Biz görürük rəssamların reaksiyasını ki, tamam başqa bir yozum verə bilirlər və rəssamlar onda nələr yaşayır. Bugünün, belə deyim də, o sənətə qiymət verən şəxslər varmı, onlar çoxdurmu, razısızmı ümumiyyətlə? Əslində, bugün çox azdır sənətə qiymət verən insan. Biz çox adam düşünür ki, niyə görə sənət əsərinə o qədər məbləğ ödüyüm? Məsəl üçün, o məbləği başqa şeyə ödəyə bilərəm, geyimə və yaxud da nəyisə başqa bir şeyə. Amma insanlar düşünmürlər ki, bu əsərdən aldığı zövqü, yəni bu evində asacaq bu əsəri və hər gün o əsərə baxıb zövq alacaq. Təəssüf ki, bunu
çox adam düşünmür. Bizdə demək olar ki 70% insanlar əsərlərə qiymət vermək istəmirlər. Evlərində rəsm əsəri yoxdur çox adamın. Bu təbii ki bizə də sıxıntı yaradır biraz. Amma ki yəni çalışırıq ki ətrafımızdakı ən azından öz ətrafımızdakı olan insanlara izah edək bunu. Başa salaq ki yəni bundan da bir növ insan zövq alır, insanın ruhu qidalanır. Necə ki yeməklə qidalanırıq, insanın öz ruhunu da qidalandırmalıdır. Amma təbii ki siz rəssam olaraq rəsminizi çəkirsiniz, işiniz bitmiş sayılır. Amma həm də bunu cəmiyyətə çatdırmaq öhdəliyi var. Çünki onu cəmiyyətə təqdim etməsəniz, anlamasanız, o reaksiyaları almasanız, yəqin ki sizin də stimulunuz olmaz da. Hər bir yaradıcı şəxs özü üçün çəkmir bunu təkcə. Bəs daha çox diqqəti, o sənəti anlamanı artırmaq üçün hər hansı bir metodlardan istifadə edirsinizmi, müəyyən komanda ilə işləyirsinizmi? Sənəti anlamaq deyəndə ki, bizdə ümumiyyətlə insanlar daha çox realizmlərə üstünlük verirlər. Yəni, bir əsərə baxanda konkret hər şey konkret olmalıdır. Bəli, alma almadır, konkret formada olmalıdır. Bu qab, məsəl üçün, konkret formada olmalıdır. Buna görə də çox vaxt rəssamların yaradıcılığını çox insanlar başa düşmürlər. Və məsəl üçün, elə rəssam var ki, məsəl üçün, almanı fərqli bir rəngdə çəkir və yaxud da fərqli bir formada çəkir, amma baxan bilir ki, bu almadır. Bunu çox adam qəbul edə bilmir. Düşünürlər ki, yox. Nə necədir, elə də çəkmək lazımdır. Elə, bəli, yəni, bunu hamı çəkir. Bəli, bəli, çox adam yəni, bu düşüncədə olduğu üçün insanlara bu yeniliyi, bu yaradıcılığı izah etmək, çatdırmaq çox çətindir həqiqətən. Və rəssamlar da sevmirlər öz əsərlərini izah etməyi. Çünki istəyirlər ki, bunu çəkmişəm və istəyirlər ki, qarşıdakı insan sadəcə bunu baxsın, özü anlasın. Özü yorumlasın, öz düşüncəsi ilə. Təəssüf ki, bu biraz dediyim kimi bizdə çox zəif inkişaf edib. Bəs davamlı əsərlərinizə diqqət göstərən, hətta sifariş verib almaq istəyən bir belə deyim də, təbəqə, qrup formalaşıbmı ki, illərdir sizinlə işləyirlər, əsərlərinizə tələbat var? Bəli, var. Elə bir insanlar var ki, artıq onlarla daimi işləyirik. Onlar artıq incəsənətin içində, rəssam deyirlər, amma o qədər incəsənətin içindədirlər ki, bizlə eyni bilgilərə sahibdirlər də demək olar ki. Bəli, elə insanlar var, daimi sifariş verirlər, bəyənirlər, anlamağa çalışırlar. Çox şadam ki, o şeyi yarada bilmişim, yəni o təbəqə, deyim, yəni o kardiyyəti yaradır. Artıq neçə ildir məşğulsuz? Çoxdandır məncə. Bəli, bəli, çoxdandır. 19 yaşımdan demək olar ki, bu işlə məşğulam. Ardasa bir neçə il olar, 16-17 il olar. Bəli, ömrünüzün yarısını demək olar ki. Çox gözəl bir şeydir ki, davam etmişsiniz, usanmadan, yorulmadan, yaratmaq. Yaratmaq çox gözəl bir şeydir. Aysel xanım, biz həm yaratdıqlarımızla, həm də o Nuray xanımın dediyi kimi də almanı başqa bir formada çəkərək, həm də hər hansı bir başqa informasiya ötürməyə çalışır, başqa bir düşüncə aşılamağa çalışır. Yəqin ki, bloggerlərdə öz yaratdıqları kontentlə həm də qadınları maarifləndirməyə çalışırlar, əlavə o dəyərləri onları aşılamağa çalışırlar. Sizin üçün burada əsas prinsipləri nələr təşkil edir? Tutaq ki, üz baxımı ilə bağlı bir video hazırladınız, amma onlara çatdırmaq istədiyiniz başqa bir mesajlar da var. Əslində, üz baxımının özü elə bir şeydir ki, məsələn, adi bir 5 dəqiqəlik maska belə etsə, insan özünü yaxşı hiss eləyir, əhvalı düzəlir. Bu da mən daha çox üz baxımını təbliğ etməyimin məqsədi, məsələ budur. Çünki gündəlik məişət qayğılarında bəzən qadınlar özlərini unudur, özlərinə baxmağa vaxt olmur və bu çox normaldır, çox normal bir şeydir. Amma sadəcə gün ərzində 5 dəqiqə belə özlərini ayırsalar, əslində görərlər ki, nə qədər fərq olacaq. Həm əhvalında, həm özünə qiymət verməyində. Belə şeylərdə həqiqətən dəri qulluğu vacib rol oynayır. Həm də bunun başqa bir tərəfi odur ki, dəri qulluğu gələcəyə yatırımdır. Bəlkə bugün dərimiz gəncdir, çox da hiss etməyə bilərik, amma yaş artdıqca
gənclikdə etdiyimiz o baxımların nəticəsini mütləq görəcəyik. Ona görə həm bu cəhətdən, həm də özünü yaxşı hiss etmə cəhətdən dəri qulluğu vacibdir. Yəni həm də özünə dəyəri aşılırsınız, bəli, özünə mütləq baxmağı. Çünki qadınlarımız dediyiniz kimi məişət həyatının içində elə bilirlər ki, ancaq uşağa qayğı göstərmək lazımdır, həyat yoldaşına və yaxud digər ailə üzvlərimizə və bunun içində özlərini unudurlar. Bəs gün ərzində, tutaq ki, bizi izləyən xanımlar da məlumatlansınlar, tutaq ki, axşam oldu, işlərini bitirdilər, qısa bir vaxtda üz dərisinə qulluq və yaxud özünü yaxşı hiss etmək üçün hansı vasitələrdən istifadə edə bilərlər? Həm də ki, tutaq ki, o vasitələr yoxdursa, alınma vasitələr, özlərinin hazırlaya biləcəyi bir şeylər varmı? Düşünülür ki, məsələn, bu dəri qulluğu çox vaxt aparır, amma həqiqətən heç 5 dəqiqə vaxt aparmır. Üz təmizliyə edə bilərlər axşam, üz yuma gelləri vasitəsilə və sadəcə bir nəmləndirici krem gecə qulluğu üçün bəs edə bilər. Üz təmizliyi və nəmləndirici krem. İndi düşünsə, həqiqətən 5 dəqiqə vaxt aparmır, amma sadəcə həm düşünülür ki, çox məhsul lazım ola bilər, bəli, həm də çox vaxt apara bilər, amma təmizlik və nəmləndirmə bəzən kifayət edə bilir. Gündüz, məsələn, yenə üst təmizliyi, nəmləndirmə və günəşdən qoruyucu vasitələr. Aha, sizi izləyənlər daha çox belə bir statistika çıxarmısınız? İşləyən qadınlardır, yoxsa evdar qadınlardır və tutalım, belə deyim, onların hansı əslində vaxt edə bilmirlər özlərinə baxmağa ki, sizin hazırladığınız bloklar onlara köməkçi olur, bir fərqindəlik yaradır ki, əslində elə mən əlimdə olanlarla da özümə qayğı göstərə bilərəm, baxa bilərəm. Əslində mən illərdir izləyənlər var və deyə bilərəm ki, mənimlə bir yerdə böyüyüblər izləyicilərimdə. Çünki mən tələbə ikən başlamışdım bu işə və mən daha çox tələbələr izləyirdi. Sonra belə mən yaş aldıqca onlar da yaş almağa başladı mənimlə bir yerdə. Və hal-hazırda onu deyə bilərəm ki, köhnə izləyicilərimdən evdar qadınlar da var, artıq işləyənlər də var və yeni izləyicilərdən tələbələr də var. Yəni, sırf hansı çoxluq təşkil edir, bunu dəqiq deyə bilmərəm, hər birindən var deyə bilərəm. Aha, çox gözəl. Nuray xanım, siz həm də rəssamlığı öyrədirsiniz, səhv etmirəmsə, öyrədəndir, yaradıcı insan və müəllimlik etmək. Bunlar bir arada vəhdət şəklində apara bilirsiniz, yoxsa bir ayrıcalıq təşkil edir? Əslində, rəssamlığı öyrətmək çox çətindir, həqiqətən. Birincisi, mütləq o adamın özünün xüsusi istedadı olmalıdır. Biz sadəcə onu inkişaf elətdiririk. Sadəcə insanlarla, ümumiyyətlə, rəssamlar insanlarla çox ünsiyyət qurmağı sevmirlər. Bəli, onlar istəyirlər ki, onlara heç kim toxunmasın. Bəli, tək tənha emalatxanalarında öz işləri ilə məşğul olsunlar. Amma bəzən olur ki, məsəl üçün çox israr edirlər ki, öyrənmək istəyirik, belə, yəni insan keçə bilmir və qəbul eləyir. Çətin olur, yenə dediyim kimi, amma mütləq ki, o insanın öz istedadı olmalıdır ki, biz də onu inkişaf elətdirə bilək. Neçə yaşdan başlayaraq öyrədirsiniz? Əslində, uşaqlıqdan məşğul olmaq olar bu sənətlə. Yəni, 5 yaşından, 6 yaşından da məşğul olmaq olar, amma ki, sırf öyrənmək üçün mən həmişə deyirəm ki, 16 yaşdan sonra lazımdır ki, çünki 16 yaşdan sonra artıq insan başa düşür, dərk eləyir, o insanlara, yəni o yaşda insanlara izah etmək də daha rahat olur. Amma bir növ həyatı anlamalıdır, bəli, ki, nə isə bir, bəli, düşüncə formalaşsın və, bəli, onu, bəli, rəsmə çevirə bilsin. 16 yaşdan az uşaqlarla biraz çətin olur. Bəs elə bir insanlar var ki, məsələn, mən görmüşəm, hər hansı bir istedad yoxdur, bacarıq yoxdur, amma çox həvəsi var ki, nə isə çəksin. Yəni, bunu bir peşə olaraq davam etdirmək istəmir, amma bəlkə də ona rahatlıq gətirir, əlavə hobi kimi. Bəli, bəli, var. Elə insanlar çoxdur, sadəcə həvəskar kimi məşğul olur bu işlə. Yəni, onları qəbul edirsiniz öyrətmək üçün, yoxsa? Bəli, edirəm. Yəni, istedadı azdır, amma rahatlıq tapır, sakitlik tapır bu işlə. Biz də təbii ki, köməkli eləyirik onlara biraz ki, istədikləri rəsm əsərini canlandıra bilsinlər. Onlar da dediyim kimi çoxsu realizmə qaçırlar. İstəyirlər ki, hər şey real olsun, hər şey birə-bir olsun. Ona görə də çox da çətin olmur.
Amma ya əsəri yaratmaq üçün bir düşüncənin olması lazımdır. İnsanda bir bazanın olması lazımdır. Həm özünüz, həm tələbələrinizə belə deyim də uyğun bildiyiniz əsərlər oxumaq üçün və yaxud dinləmək üçün musiqilər daha çox nələri olur? Əsərlər əslində romanlar oxuyanda insan beynində o oxuduqca o səhnələri canlandırır. Təsəvvür yaranır. Və canlandırdıqca da yəni təzə ideyalar gəlir, nəsə düşüncə gəlir. İstəyirsən onu əks elətdirəsən öz rəsm əsərində. Mən adətən öz yəni məsəl üçün Nizami Gəncəvinin əsərlərini məsləhət görürəm ki, oxusunlar. Çünki o qədər yaradıcılıq var o əsərlərdə ki, insan oxuduqca beynində o qədər fikir yaranır, o qədər düşüncə yaranır ki, yəni ki, çox qeyri-adi, fərqli bir şeylər çıxır ortaya da. Filmlərə məsləhət görürəm baxsınlar. Musiqi isə musiqi elə bir şeydir ki, hər an öz zövqü var. Heç kimi məcbur eləmək olmaz ki, bu mahnıya qulaq as, nəsə yaradıcılıq gələcək sənə. Elə bir şey olmur təəssüf. Ümumiyyətlə siz işləyərkən dinləyirsiniz musiqi, bəli, yoxsa tamam sakitlik olmalıdır? Daha çox klassik musiqi dinləyirəm. Klassik musiqidə çünki söz yoxdur, belə deyək. Ona görə sadəcə musiqi altında daha rahat oluram. Bir dəfə bir rəssamla müsahibə zamanı belə bir şey demişdi ki, məsələn, Avropa ölkələrində az yaşlı uşaqları daha çox o zövqünü formalaşdırmağa çalışırlar. Hı. Yəni, elə başa düşməsin ki, hə, uşaq qırmızı, yaşıl, sarı rəngi bildi və s. onun zövqünü formalaşdırmaq üçün əməli başlı təlimlər, dərslər keçilir. Bu, onlar üçün önəm kəsb edir. Siz bu mənada necə düşünürsünüz? Uşaqlarımızda o zövqü formalaşdırmaq üçün hansı addımları ata bilərik? Sadəcə nəyəsə baxdı, rəsim çəkdi, bu yetmir yəqin ki. Bəli, bəli, uşaqları çox qəlibə salırlar. Məsəl üçün, bunu çəkirsə, uşaq, məsəl üçün, yenə almanı misal çəkəcəm. Misal üçün, alma çəkir və istəyir almanı mavi rəngdə rəngləsin. Bizdə o dəqiqə müdaxilə edirlər ki, yox, olmaz, alma qırmızıdır ya da sarıdır, başqa rəng olmaz. Hı. Amma əksinə, imkan vermək lazımdır ki, uşaq o beynindəki düşüncəni, məsəl üçün, almanı göy rəngdə görmək istəyirsə, göy rəngdə rəngləsin. Bəli, o yaradıcılıqdır. Bəli, bəli, o yaradıcılıqdır. Yəni, məhdudlaşdırmaq olmaz. Nə qədər sərbəstlik, nə qədər azadlıq versələr, uşaqlarda o qədər də yaradıcılıq daha çox inkişaf edəcək. Aha, çox gözəl. Bir də hər ikinizə bundan bağlı sualı ünvanlayacağım. Siz artıq bunu bir peşəyə çevirdiyiniz üçün, yəqin ki, sizin üçün həm də qazanc mənbəyinə çevrilməlidir. Çünki siz öz həyatınızı rahat şəkildə yaşamalısınız ki, bu işi də davam etdirə biləsiniz. Çünki həm də bir yaradıcılıq işi ilə məşğulsunuz. Bəs bu məşğul olduğunuz iş sizə qazanc gətirə bilirmi? Bəli, əvvəllər hobbi kimi məşğul olurduq və inkişaf etməmişdi bu sahə. Onda sırf hobbi idi, həqiqətən qazanc yox idi və düşünmürdük ki, qazanc ola bilər. Amma artıq sosial şəbəkələr inkişaf etdikcə qazanc mənbəyinə çevrildi bu iş və əvvəldə dediyim kimi tam zamanlı iş olaraq blogerliklə məşğul olmaq olar və qazanc da var müəyyən qədər. Bəs özünüzü daha çox inkişaf etdirmək üçün, bu rəqabətdə uduzmamaq üçün, geridə qalmamaq üçün hər hansı bir təlimlərmi, kursmu alırsınızmı? Ümumiyyətlə, özünüzü necə inkişaf etdirirsiniz bu yolda? Düzü bu barədə kurs almamışam, təlimlər keçməmişam, amma hal-hazırda var. Bu barədə təlimlər var, həvəsi olanlar mütləq müraciət edib özünü inkişaf etdirə bilər. Çünki bu sahənin daha da inkişaf edəcəyini düşünürəm. Yeni bir əslində peşədir bu. Bəli. Ona görə bəli, təlimlərə qoşulub həvəskarlar özlərini inkişaf etdirib başlaya bilər. Rəqabət hədsiz çoxdur. Bəli, görürük. Dağardan da rəqabət çoxdur. Və sizə onu deyim ki, yeni gələn nəsil daha yaxşı bacarır bu işləri. Xəyal dünyaları genişdir, daha yaxşı rəqəmsal bacarırlar. Rəqəmsal marketing bacarıqları. Bəli, bəli, çox yaxşı bacarırlar. Həm də onlar sanki artıq bu sahənin inkişaf etdiyi dövrdə başlayırlar deyə. Ona görə 1-0 öndə başlayırlar. Yəni, çünki bu sahənin içində doğuldular da belə deyək. Çünki biz sadəcə hobbi olaraq nəyin düzgün, nəyin yanlış olduğunu bilmədən əslində başlamışıq. Özünüz özünüzü inkişaf etdirə-etdirə gəldiniz. Bəli, amma onlar artıq
nəyin doğru olduğunu bilərək başladıqları üçün və dediyim kimi təlimlər də artıq olduğu üçün bu barədə daha güclü bu sahəyə giriş edə bilərlər. Aha, aydındır. Bəs Nuray xanım, sizdə necədir? Öz əsərləriniz sizin qazanc mənbəyinizə çevrilə bilirmi? Bəli, çevrilə bilir. Qazancımızı ilə bu sahədən əldə edə bilirik. Düzdür, daha yaxşı ola bilər, daha çox inkişaf edə bilər. Amma yəni hər halda ki qane edir, belə deyək. Bəs daha yaxşısını etmək üçün bu gün bacarmaq üçün nə etmək lazımdır? Daha yaxşısını etmək üçün əslində bizlik bir şey yoxdur. İnsanları daha çox bu sahəyə cəlb eləmək lazımdır, daha çox inkişaf elətirmək. Sənətə diqqət göstərək insan kütləsi yaratmaq. Bəli, o kütləni yaratmaq lazımdır ki, insanlar yəni qıysınlar, belə deyək, bu sənətə pul ödəməyə, belə deyək də. Aha, başa düşdüm. Çox sağ olun, hər ikinizə təşəkkür edirəm. Əslində bizim məqsədimiz də budur ki, sənətə, sənətkara qiymət verənlərin sayı artsın. Ümumiyyətlə, o sənət zövqü formalaşsın. Hansı işlə məşğul olmağımızdan asılı olmayaraq, o zövq bizdə formalaşsın. Yəqin ki, bu bizim öz həyatımıza da yanaşmamızı, eləcə də özümüzə də yanaşmamızı dəyişəcək. Hər ikinizə uğurlar diləyirik. Çox sağ olun. Olmaq istədiyiniz pillədə olmağınızı diləyirik. Təşəkkür edirik. Sağ olun. Dəyərli tamaşaçılar, sizinlə də sağollaşırıq. Hər zaman sağlam və gözəl qalın. Belə deyim, yaradıcılıq eşqiniz tükənməsin. Hələlik.